Qırğızıstan-Tacikistan sərhədində yaranmış gərginliklə bağlı münaqişə bölgəsindən təhliyə olunan əhaliyə ərzaq və gündəlik tələbat malları yardımı davam edir. Humanitar gərginliyi yüngülləşdirmək məqsədi ilə özündə 100-dən çox milləti birləşdirən Qırğızıstan Xalqları Assambleyası da yardım hərəkatına qoşulub. Bu qurumun bir parçası olan Qırğızıstan Azərbaycanlılarının Azəri İctimai Birliyi də yardımda fəal iştirak edir. Azərbaycanская диаспора оказывает посильную гуманитарную помощь. Azərbaycan diasporu münaqişədən əziyyət çəkənlərə ərzaq, gigiyenik vasitələr, yataq ləvazimatlarından ibarət humanitar yardım göstərir. Bizim diaspor yardım kampaniyasının ən fəal iştirakçısıdır. Bu işi davam etdirəcək. Ölkə rəhbərliyi bu hərbi münaqişənin tezliklə həll edilməsi üçün əlindən gələn bütün səyləri səfərbər edib. Для того, чтобы скорее разрешить этот военный конфликт.